Icemed klinikasının dəyərli həkimi, fizioterapeut Firəngil xanım Əsgərovanı dəvət etmək istəyirəm. Tabi proseslərin hamısında fizioterapiya çox qəşəng təsir edir. Başqan dövranı pozulmuş uşaqlarda da, böyüklərdə də, gözlərdə də fərq olur. Biri həmişə birindən daha yığılmış vəziyyətdə olur. Siz portağal suyu içəndə heç nə, sadəcə bir şəkər içmiş olursunuz, qan şəkərinizi yüksəltmiş olursunuz və 5-10 dəqiqə sonra təzədən acacaqsınız. Baş sponsor Zeytun bağları, əsas sponsor Icemed klinikası, sponsorlar Astara çay, Astara düyü və Polpo Travel.